Hoş gördük, əziz mənlər. Onun əcəl zəngi çox erkən çalındı. Əgər dili olsaydı, bu erkən çağırışdan Zınqırovun özü belə utanardı. Qıvırcıq saçlarından tutmuş zərif vücuduna, məhsun çöhrəsinə qədər sevgi atəşi ilə yandı. Oysa bir şəms kimi parlayacaq qadındı. Ömrünü eşqinə qurban verən, cəmi 39 yaşında şəmi sönən şəmsimiz, aktrisa Almaz Əskərova. O, səhər ertə doğan günəşə bənziyirdi. Günəş kimi isti, fəqət batan ay kimi kədərli bir ömür yaşadı. Eşq və sevda doluydu. O qədər dolu ki, elə o doluluğun da dərinliyində batdı. Bu dünya fanidir, fani. Bu dünyada qalan hani. Davud oğlu Süleymanı qızıl taxtdan salan dünya. Yalan, yalan, yalan dünya, fani dünya falan. Atalarımızın gözəl bir misalı var. Deyir, insanın gözəlliyi olunca bəxt olsa yaxşıdır. Gərək insanların bəxti taliyyə gözəl olsun. Bəzən xarici sima, xarici gözəllik. Görürsən, insan hərdən bir şəxsi faciəsinə çevrilir, necə ki, almaq üçün çevrildi. Dayan. Kimsən belə? Şeyxin qızı. Adın nədir? Şəms. Günəş. Bəs niyə salam vermədin? Kişilərlə haqqı salamı yoxdur. Mən Miran Şahan. Əmir Teymurun oğlu. İranın, Azərbaycanın hökmüdarı. Deməli, sənin də hökmdarına. Mənim yeganə hökmdarım var. O da mən özüməm. Dayan. Yaxın gəl. Yorulmuşam. Ayaqlarımı yığ. Nəyin ki sənin, Miran Şah? Sənin Allahın da ayağını yumaram. Çox gözəl. Adı Günəş olan, yüksəkdə gərək qərar tutsun. Mən səni özümdən aparmalı oldum, Şəms. Almaz Bakıdan adan olmuşdu, 1949-cu ildə. Onun atası Balabəy Əskərəli oğlu neft sənayesi üzrə mütəxəssis, SSR-nin əməkdar ixtiracısı idi. Maraqlı ilmi işləri, ixtiraları vardı. İki çağırış Bakı Sovetinin deputatı olmuşdu. Anası Rəhimə xanımsa riyaziyyatçıydı. Uzun müddət maliyyəçi kimi fəaliyyət göstərmişdi. Almaz onların üç qız övladından birincisi idi. Almaz Əskərova incə, zərif bir vücuda malik idi. Çox gözəl idi. Və biz həmişə ona belə gözü açıq baxırdıq. Yəni, o gözəlliyi həmişə görməyə çalışırdıq. Eyni zamanda onun səsində o zəriflik var idi. Onun səs dembrində. Çox rahat, çox asan, çox sakit. Ay, balam, o qabları apar içəri. Murad indi dərsini verəcək. Bilirəm nə üçün. Uşaqlarla kinoya getmişəm, Tofiq də bizi görüb. Ha, incə gedi mənə. Nə qəribə adamdır. Özü bizimlə idi, gülürdü, zarafatlaşırdı. Amma indi dalınca danışır. Tofi səni təsadüfən görür. Nə olsun ki? Təsadüfən görür, sonra da bizimlə olub. Yaxşı, bəs o dörd gözlü kimdir? Bizim qrupanın sinif qomu. Qulaq as mənə, bacım.
Mən əlimdən gələn eləyirəm ki, sən də, o da oxuyub adam olasız. Amma daha demi bilər ki, oxuya oxuya namusunu da itir, vicdanını da. Yaxşı ki, səni Tofiq özü görüb. Birdən ayrıldım görəydi bəs onda. Mən nə deyirəm ki? Bəs mənim bir dəfə kinoya getməyə ixtiyarım yoxdur. Onun özünü elə həmişə tində görərsən, dayanıb uşaqlarla laqqırtı vurur. Mən gərək elə həmişə evdə oturam. Evlənərsə onda bir yerdə kinoa da gedərsiz. Onda mən qarışmaram. Tanrının sirləri, möcüzələri nə çoxmuş. Bəndəsinə sevgisi, onu qoruması da bir əlaymış. Çirkabla, hispasla dolu bu dünya sanki onun yaratdığı dünya deyil. Ağlı, zəkası, hissi düşüncəsi ilə yaratdığı insan da o insan deyil sanki. Bəlkə də elə buna görə ən yaxşıları, ən təmizləri yer üzündən biraz tez qoparır uca tanrı. Qəribə tali yaşayıb Almaz xanım. Adam elə gəlir ki, o qısa ömrünün daha çoxunu hər kəsdən təcrid olunmuş halda yaşayıb. Doğmalarından başqa kimsə onun haqqında dolğun məlumata sahib deyil. Bacısı Mina xanım müəyyən səbəblərdən müsahibə verə bilməsə də, dedi ki, bəzən Almazla bağlı əsası olmayan fikirlər yazılır mətbuatda. Güya onun ailəsi doğmaları ilə problemli münasibətləri varmış. Əslində isə biz həmişə biri-birimizlə mehriban münasibətdə olmuşuq, deyir Mina xanım. Nəsimi filmində Almaz xanım bildiyiniz kimi Şəms obrazını yaradıb. Onda mənim 20 yaşım var idi. Amma Nəsimiyə qədər və Nəsimidən sonra da Almaz xanımın filmlərimizdə yeri olub, yəni çəkili filmlərimizdə. Mən ki, gözəl deyiləm də. Orada çox gözəl bir obraz yaradıb Almaz xanım. Mən onun bu obrazını çox sevirəm və qiymətləndirirəm nəyə görə. Elə bil ki, Almaz orada özünü oynayıb, özünü. Bax, Almaz xanım odur. Almaz xanımın bu obrazı ayağı yerə dəyməyən bir insandır. Yəni, göylərdə gəzən bir mələk obrazdır və hamı ona həsrətlə baxır. Həm onun gözəlliyinə, həm də anlayırlar ki, bu mələkdir, bu insan deyil. Bax, Almaz xanım özü o cür idi. Çox sağ ol, Səidə. Arifdən çoxdandır məktub yox idi. Səni şad xəbər olsun. Sən də sağ ol. Sağ ol. Əslində, Almaz rəssamlıq məktəbində oxuyurdu. Onun rəssam olacağına heç kim şübhə etmirdi. Çünki həqiqətən gözəl rəsimlər çəkirdi. Amma nədənsə sənədlərini Azərbaycan Dövlət Universitetinin tarix fakültəsinə verir. Bəlkə də bu bir tale idi. Çünki məhz burada o həyatını bütövlükdə dəyişəcək biri ilə tanış olur. Rejissor Azər Süleymanov. O, Almazın sadəcə peşəsini yox, həm də taleyini dəyişir. Və çox təəssüf ki, kədərli məcraya. Almaz qızım, bütövlükdə kino həyatın taleyin ilk növədə Ədil İskəndərova, sonra da mənə bağlı idi. Qəbul günü elan eləmişdik və rəhmətli indiyə kimi yadımda Fuad Poladov, ondan sonra yadımda Ali Mustafayev, Telman Adıgözəl, bir neçə cavan uşaqlardı və gəlmişlər, imtihanı çox yedir uşaqlardılar. Belə mən zaten keçəndə, dəhlizdən keçən gördüm, sarışın, uzun, arıq, alagöz bir qızdı, yəni belə, çox belə maraqlı gəldi. Beləcə, Almazın həm kino, həm də Azərlə möhtəşəm sevgi macərası başlayır. Almaz, Azərin təkidi ilə kinostudiyada Adil İskəndərovun kursuna daxil olur. Əslində, Adil İskəndərovun özü də ilə Almazı çox bəyənirdi və onun istedadlı aktrisa olacağına çox inanırdı. Adil müəllim 2-3 nəfər tələbə vardı, onlarla daima maraqlanırdı. Onun biri Ənvər Həsənov idi. Biri, yəni, İrəhmətli Telman Adıgözəlov idi. İl gəldi, dolandı, biz Nəsim filmi məsələsi ortaya çıxdı filan. Orada bir neçə məşhur aktyorlardan aktrisalarda söhbət gedirdi çəkilməkdə. Və mənim də çox diqqətim, fikrim və konkret olaraq Ədil müəllimində bu qız haqqında çox yüksək fikri vardı. Çünki həqiqətən də çox belə o dövrçü, çox belə nağılvarı bir qız idi. Almaz xanım çox az filmlərdə rol alıb. Çünki çoxunda çəkilməyə
ömrü yetməmişdi. Qanun naminə, mən ki gözəl deyildim. Ulduzlar sönmür. Bir cənub şəhərində məhəbbət, məhəbbət, istintak davam edir. Uşaqlığın son gecəsi. Almazın çəkildiyi son film isə Nəsimi Bədi filmində Şəms obrazı olur. Və deyilənlərə görə rejissor Həsən Seyidbəyli onu bu filmə sınaqsız, filansız çəkir. Həsən Seyidbəylinin aktyor işi böyük bir məktəb idi. Başlayan aktyorlar üçün gözəl bir məktəb idi. Dedi, oğlum çağır gəlsin, hamıya da oğlum deyirdi rəhmətli. Gəldi, baxandı, amma belə rəhmətli İsa Hüseynov da oturmuşdu, Əli Fəhmi də oturmuşdu. Belə baxdı, dedi ki, oğlum bu aktrisa, dedim, bəs bizim aktyor studiyasında oxuyur. Dedi, qızım yaxın gəl, bu da belə. Dedi, yaxın gəldi, biraz yaxın gəldi. Hə, deyilmişəm da belə məsafə saxlayır. Dedi, şeir bilirsin, dedi, yox. Dedi, bir söhbət eləyə bilərsin, dedi, nə söhbət eləyəcək? Bir de dırının ucunda danışırdı, mızıldaya danışırdılar. Bir töylüyü de kinomuz üçün tapıntı olaraq Həsən Seyidbəlinin xidməti. Şəms, Şəms, Nəsimin axtarırlar. Nəsimi la məkandır. Onu tapmaq olmaz. Şeyh getdi dalınca. Ata, ata, getmə, yalvarıram. Dilimi imanına and verirəm, getmə, ata. Rədd ol. Həsən müəllim aktor seçimində çox dəqiq və çox böyük istedada malik idi Həsən müəllim. Onun filmlərinin müvəffəqiyyətli olmağının birinci səbəbi düzgün aktor seçimi idi. Bir söz de mənə, Nəsim, vəsf elə məni şair. Vəsf zamanı deyil, afə. Ölümə gedirəm, yalvarıram. Səni bu hüsn-i cəmalı, bu kəmal ilə görüb, qorxdular həq deməyə, döndülər insan dedilər. Şəmsin bir səhnəsi var Nəsimidə. O Miranşah gətirir, Dövlət bəyin başını gətirib onun qabağını qoyanda. Yadınızdadır, o orada baxır, heç bir reaksiyası yoxdur. Bax, Almaz o idi, həyatda da elə idi. Başını qaldırır və qürurla deyir ki, Dövlət bəyin ölüsü də gözəldir. Yəni, bir gilə də yaş axmır gözündən, amma içində qanlar axır. Həyatda da belə idi. Əminəm ki, bu hədiyəm ürəyincə olacaq. Ha, necədir? Bəyəndin? Dövlət bəyin ölüsü də gözəldir. Şəms obrazı bəlkə də Almazın tali naxışı idi. Erkən yaşda günəş kimi sönmək onun öz taliyi idi. Ocağımı qaratma, bala. Şamımı söndürmə. Qoymaram sənə cəllad əli dəysin. Qoymaram atanı evlad qatil eləyəsən. Qoymaram! Dinməz, danışmaz, az danışardı. Ümumiyyətlə, mən onun danışdığını da görməmişəm. Çox az, bir kəlmə. Amma susqunluq daxildə böyük bir monoloqla bitirdi. Həyatda da o daxildəki monoloqunu elə içində saxladı. Bəyan eləmədi. Bu da bir xarakterdir də. Bu da bir gözəllikdir. Bu da bir tanrının yaratdığı bir gözəllikdir. Adı Şəms olan göylərdə qərar tutsun gərək. Miranşahın özünü Şəmsə sevdirmək sevdası. Almazsa heç vaxt, heç vaxt heç kimin qarşısında əyilmədi. Özünü zorla kimsəyə sevdirmədi. Arzulanmadığı, istənmədiyi yerdə qalmadı. Və
Bəzi istisnalar olmaqla, qadınların taliyi daha çox qarşı tərəfin münasibətindən sonra dəyişə bilir. Pisə ya da yaxşıya doğru. Və səd deyib ki, Almazın sevgisi onu uçuruma aparır. Onların arasındakı möhtəşəm sevgi Azərin anasının qısqanclığına səbəb olurdu. Almazın şəxsi faciəsi də əslində elə buradan başlayırdı. Ədil müəllim işdən çıxarıldı. Mən də o vaxt Moskvaya qəbul olundum. Yəni demək olar ki, bunun çox o kinostudiyada o dayağı olanlar biz pozulduq, getdik falan. Bu qaldı, tək qaldı. Və orada o vaxtı bizim qrupada olan bir Azər adlı bizim dostumuz vardı. Allah rəhmət eləsin. Mənim də ikinci rejissorum olmuşdu. Mehman filmində xanım orada çəkiləndə o da ikinci rejissor işləyirdi. Və orada nəsə bunların arasında ümumi münasibət yaranıb. Və bunlar evlənmək qərarına gəliblər. Ayşəgil, yalvarıram, kəmək! Neyinsiz, bu nə demək? Neyinsiz, qalxın ayağa, xayiş eləyirəm, qalxın. Salamat ol, bu nə demək? Başa düşmürəm. Onu yenə tutmağa gəlmişsiniz? Belə də iş olarmı? Sən qaç, bax belə. Bu nə hala, nə olur? Kətdə təzə söz gəlir ki, prokuror salamat o yenə tutmaq istəyir. Siz də inandınız? Mən yox, 8 uşaq olan arvad inanırdı. Azər də mənim asistentim işləmişdi, mən onu yaxşı tanıyırdım filan, ailəsini yaxşı tanıyırdım. Tək qadının evladı idi, o qadın da Allah ruhunu şad eləsin, mənim ahirət dünyasında onun yeri haradadır bilmirəm. Hər halda yaxşı yerlərdə deyil, mən bunu boynuma günah götürüb deyirəm. Çünki növbəti günahsız bir qadını, növbəti şəxsi ambisiyası üçün tənha ana obrazının nəvəsinə də qurban vermədi. Öz şəxsi niyyətinə qurban verdi, ailəni də bədbax elədi, oğul Azər də infarkt oldu, öldü, nəvəsi də didərgin düşdü, bu xanım da belə oldu, hər şey dağıldı. O qadının hikkəsi uzbatından. Bu, bir mənalı şəkildə belədir. Bu qadın ümumiyyətlə oğlanı özünə də qıskanırdı, dədəsinə də qıskanırdı, qovmağı hamıya qıskanırdı oğlu. Çünki tənha böyütmüşdü oğlu. Ayaqüstü biz görüşdük, kinostudiyanın koridorunda. Axşam mən gedməliydim, bu eşitib gəlmişəm, dədəsini axtardım. Gördüm, gözü dolur filan, dedi ki, mənə yola vermirlər. Dedim, kim yola vermirlər? Mən ona qədər bilmirdim bu ailə görə. Sənət dostları yalnız filmlərdə çəkildiyi müddətdə ondan xəbərdar olurdular. Aktrisa sonrakı yaşantılarını isə kimsə ilə paylaşmırdı. Ya da özü bilərəkdən, hamıdan uzaq gəzirdi. İnsanın xarakteri onu müəyyənləşdirir. Həyatının yolunu cızır. İstər yaradıcılıqda, istərsə də şəxsi həyatda. Xarakter çox vacib rol oynayır. Bax, onun o suskunluğu, özünə qapanmalığı, yəni bu qırağdakı insanları çəkindirir ondan. İnsanlar ona yaxınlaşa bilmirlər. Nəsimi filminə çəkiləndə artıq onların İlham adında bir oğul övladı dünyaya gəlmişdi. İlk baxışda ailə çox xoşbəxt və qayğısız görünürdü. Kənar maniyələr olmasaydı, onlar həqiqətən xoşbəxt yaşaya bilərdilər. Amma arzulanmamaq, hər addımda laqeyd və soyuq münasibət Almazla Azəri münasibətlərini sona daşıyır. Onlar ayrılırlar. Hətta deyilənlərə görə, ayrıldıqdan sonra Azər anasının təkidi ilə başqa bir xanımla da ailə qurur. Amma Tali də öz saydığını saymağa başlamışdı. Onlar heç ayrılmazdılar, həmişə bir yerdə idilər. Yaxın uzaq bütün səfərlərdə, acılı, şirinli, nəşəli günlərdə hər zaman bir yerdə idilər. Cəmi bircə dəfə yolları ayrı düşdü. Uzaq və soyuq Moskva. Sanki əcəl də bundan xəbər tutub, fürsəti fövdə vermədi. Moskvadan Bakıya soyuq yellər əsdi. Yelin gətirdiyi xəbərsə, Azərin ölüm xəbəri idi. Yəni ki, Allah Taala qurban olduğum sirri özünə bəllidir. İnsanlara tək ömür həyat vermir, həm də taliyə verir. Və o taliyədən xilas olmaq üçün insanlara şans da verir. Yazıqlar olsun o kəslərin, o insanların halına ki, Allahın verdiyi şansdan
və lazımı qədər ona kömək eləyəsi, kömək olunası və yaxud özünün yaxşı mühəndə istifadə eləyəsi imkanları olmur. Və onda insan bədbəxt olur. Kinoda parladı, çox gözəldi, ad qoydu. Amma hər bir halda insanın şəxsi həyatı, insanın ailə həyatı ən böyük göstəricidir. Artıq o qadın sınmışdı həm ruhən, həm mənən, həm ümumiyyətlə bir insan kimi. Yəqin ki, yəni mən onda Moskvada idim, başda yaşamırdım filan və üstündən bir xeyli keçdi. Biz eşitdik ki, çox ağır, çətin bir şəraitdə dünyasını dəyişib. Heç indi oğul haradadır, heç kəs bilmir. Сколько человек может вынести? Жизнь часто бьет нас. Горе, радость всегда рядом. Спасибо, Нариман. Спасибо, доктор. Azərin ölümü Almazı da ölümə sürükləyir. Həyat yoldaşının erkən vəfatından sarsılan aktrisa kimsə ilə ünsiyyətə girmir. Səhnədən uzaqlaşır, bütün dəvətləri rədd edir. Almaz səhv elədi. Almaz gərək peşəsini davam eləyəydi. Peşə özü bir təbibdir. Sənətkar üçün, istəyir rəssamlar üçün, istəyir yazıcı üçün heç vaxt buraxmaq olmaz. Sən özün çəkiləndə qırağa, səni bir dəfə dindirirlər, bir dəfə arayırlar, iki dəfə arayırlar, üçüncü dəfə axtarırlar. Axır dördüncü dəfə heç kim səni axtarmayacaq. Ölməkdən asan nə var ki? İstəsən bugün ölərəm, amma çətini yaşamaqdır. Və çox qəribədir, mən o qədər bəxtigir naxışlı adamlar görmüşəm ki, onlar ona tali qisməti qatmayanda, zəhmət qatmayanda və kimisə müəyyən bir köməkliyi arxalı, dayaqlı olmayanda o insanlar məhv olurlar. Çünki böyük bir həyatdır, ona hazır olmayan insanlar, haradasa bir istinad döktəsi, bir arxa dayaq olmayanda məhv olurlar. Bu mənada, mən indiyə kimdə, harada söhbət Almazda düşəndə mənim içində bir niskil, bir kədər yaşadıram. Və siz inanın ki, hətta haradasa fikirləşirəm ki, o elə bir gözəl qızımızın, gözəl aktrisanın, böyük bir sənəti taliyə ola biləcək bir insanın belə məhv olmasının bir günahı da məndədir. Mən həmişə özümü Almaz xanıma belə qızım kimi, bacım kimi münasibətdə həmişə birinə özümü günahkar hesab eləmişəm, indi eləyirəm. Xiffətlərin sonu əbədi tənhalıq və ölümlə bitir. Qoca günəş belə səni isidə bilmir. Azərin də xiffəti Almazın şəmini beləcə söndürür. 11 ay yataq xəstəsi olan aktrisa cəmi 39 yaşında əcələ təslim olur. Allah Taala belə gözəl simada, belə istedadda, belə abrı ismətli bir Azərbaycan xanımı yetirsin və buna qətiyyən tali verməsin. Tək elə tali üzr istəyirəm, elə həyatda yox, ailəsində də bu qadının, bu qızın taliyi olmadı. Nə yaxşı ki, bir ara, bir o kinostudiya dövründə bunun bir işıqlı bir həyat olduğu üçün o filmə çəkildi, Mehman filminə çəkildi, sonra bizim o filmdə çəkildi, elədi falan. Bir rahatlanmışdı, bir xeyl rahatlanmışdı belə. Verilən sözlər həm də unudulmaq üçünmüş. Çünki insan sözünün bir mənası da elə unutmaqdır. Hansı fədakarlıqları etmiş olsan, hansı sarsıntılardan keçsən belə bir gün gerçəklik səni özünə təslim edir. Almaz bir günəş idi. 39 illik ömründə ancaq sevgi ilə yaşadı. Sevdiklərinə can qurban dedi. Amma onu da sındırdılar, yandırdılar və sonda ölümə tərk etdilər.
kəş ki, o günəşin bircə zərrəsindən onun da payına düşəydi. Я умираю, государь. Прошу тебя, последний дар. Не надо савана. Хочу, чтобы укрывало меня опять. То покрывало. Ты помнишь? В пятнах, как газель. Алмаз ханым су кими иди. Və su kimi də axıb getdi. Çox gənc dünyasını dəyişdi, gənc yaşlarında. Şüşə kimi paramparça oldu. Bir gün hamımız son günümüzün gələcəyini yaxşı bilirik. Onu da bilirik ki, əbədi olaraq kimsə kimsənin deyil bu dünyada. Gün gələr, ürəyinin ortasına qoyduqların səni ortada qoyar. Necə ki, bir zamanlar Almazın ən sevdikləri onu yalnız qoydular. O da hamı kimi bir xatirəyə döndü. Onun ardınca deyilən ən gözəl söz isə Almaz bir günəş idi oldu. Günəş isə əbədidir. Ona toxuna bilməsək belə.